Salam hörmətli izləyicilərimiz, Ümumi Vəsəl Allah Kədətliyindən hər kəs salamdır. Yenə bambası bir qəşəy 500 torpağın içində 3 otaqlı şəxsi tikili evlə qarşınızdır. Evdə gördüyünüz kimi bax, burada gözəl bir evdir. Deyim ki sizə, bağlı, bağçalı, indi payız aydı ağacların, indi biraz yarpaqlarını tökən vaxtıdır. Gözəl, bax, gözəl deyirəm. Ay, maşallah, hörmətli izləyicilərimiz, gəlin bunlar. Nari dağı, hər şey qaydasındadır. Abi, nari dəri sənə, baba, mənə dəri deyirsən ha. Bu özü kırmızı nardır, hörmətli izləyicilərimiz, baxın. Əla. Bırak bura. Burada çəkişdən sonra gəlir. Əla. Gəl. Qəşəng bağlı, baxçalı. Tut ağacı orada, xar tutu burada. Gəlin gəlir. Qıraqlardan da ağac gələkdir. Bələn 5 sopun içindədir. Burada heyvə ağacıdır, gəlin kətək. Gözəl sənə həyəti var, hörmətli izləyicilərimiz. Deyim ki, sizə. 5 sotun içində əsr bağ evidir. Bu bağ evini axtaranlar tut verdi. Sənədi də ki, icranın çıxarışıdır. İcranın çıxarışıdır. Bax, belə bir dənə variantdır. Çıxarışıdır ki, bu yaxtaranlar. Xurmalar var. Qoz ağacı. Özünüzü qəbələdə smaylı da çıxı istəyirik. Qoz ağacı da var da. Nə istəyirsiniz? Heç yana gedməyə ehtiyac yoxdur. Burada narar ağacları deyil. Müəyyən indi təmir işləri qalır. Gəncə bir bax izləyirlər. Evin giriş tərəfi buradan hörmətli izləyicilərimiz. Baxa bilərik. Darvazası hələ qoyulmayıb, darvazası inşallah qoyulacaq. Baxa bilərik. Qəşəngdə həyəti var. Qapı darvazanın yeri burdandır. Qəşəngdə tanış olan. Birən gün birən holdur. Holdur, burada hamam var, ayrı-ayrı. Bura hamamıdır, baxa bilərik. İndi ev müəyyən təmir işləri qalır. Burada ayaq yolusu ayrıca. Qəşəngdə bir dənə variant. Girən kimi burada zaldır. Baxa bilərik. Burada zaldır. İndi alçıfan vurulub, pol vurulub, indi lakş, balloka, kosmetik işlər qalıb. Amma keyfiyyətlə gəlib internet xəttinə qədər var hər bir şey. Gəlin keçək. Bir dənə rəbə burada. Burada bir dənə belə mətbəxə var. Müəyyən işləri qalıb. Əlim yandıra saxlıram. Əlim yanında satılı icra sənədidir, etibarnamə veriləcək, su, qaz, şıq, atdana da keçiriləcək. Yəni, qiymət hər şey nəzərə alınıb, qoyulub. İnşallah, keçək növbəti bir otağa yaxalı parıldayım. Ev ümumi 110 kvadratdır. Ev ümumi 110 kvadratdır. 5 sopun içində yerləşir. 5 sopun içində yerləşir. Bir nədə yaxalı parıldayım, burada yerləşir. Gəlin, baxaq. Bir nədə yaxalı parıldayım, yerləşir. Qoşa daşdır, hər tərəf qoşa daşdır, alçıvanı vurulub, baxa bilərik, alçıvanı, yəni patlıqı götür, hörmətli izləyicilərimiz baxsın. Pol da vurublar, kombinin xəttlərini də çəkiblər, hazırdır. Kombinin xəttlərini də çəkiblər, hazırdır. Qiymət də ki, 5 sot torpağın içində ucuz bir qiymətə verir. İnşallah, real alıcılarınız tələssin, bu evi qaçırmasın əldə.